Azərbaycan Xalq Cümhuriyyəti sizin üçün nə ifadə edir? Bunu bir cümlə ilə ifadə edin, zəhmət olur. Bir kəlmə ilə ifadə edə bilərəmmi? Milli kimlik. Yoxdan bir dövlət yaratmaq. İnsan haqlarının indiki dövrdən daha yaxşı qorunmasıdır. Mümkünsüzü mümkün edən bir qrup insanın ortaya qoyduğu layihə idi. Azərbaycan xalqının demokratiyaya verdiyi dəyərdir. Nostalji. Bir dənə sözlə dedim, hətta. Azadlıq, azadlıq, bir daha azadlıq. Bizim ən böyük siyasi mirasımızdır. Mən Azərbaycanlıyam, ona görə cümhuriyyət olub. Olmasaydı Allah bilər nə olacaq. Dövlət qurmaq, ümmətdən millətə keçmək. Öz dövrü üçün mümkün olan yaxşı bir hakimiyyət forması idi. Gələcəklə bağlı eləməli olduğumuz işlər və öhdəliklərimiz. Azərbaycanın varlığını və mükəmməlliyini xalq cümhuriyyətinin doğrudan da olmasını mənə ifadə edir. Demokratik ideyalar, insan azadlıqları, qadın hüquqları işləməsə də belə, qadınlara seçki hüququnu verilməyi müstəsna bir şey. Azərbaycan xalqının bütövlüyünü birləşmək istəyinin ortaya çıxmasını. İdeoloji bazadır ki, onun əsasında biz qururuq, qurmaq istəyirik, Azərbaycanı görmək istəyirik. Azərbaycan xalqına demokratik dəyərlər, liberal dəyərlər gətiribdir.